Salam, mən İsmail İslamoğlunun təqdimatında mərkəz verilişini izləyirsiniz. Kanalımız üçün olaraq həftənin əsas gündəmini sizlərlə bircə təhlil edəcək. Odur ki, gözünüz mərkəzdə olsun. Başlayaq. Dekabrın 14-də Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistanın Başnaziri Nikol Paşinyanla bircə görüşü, eləcə də iki ölkə liderinin təkbətək görüşünün nəticələrinə ilkin münasibət Azərbaycanda və Ermənistanda bir-birindən müəyyən dərəcədə fərqlənir. Belə ki, görüşdən sonra Şarl Mişelin yaydığı bəyanatda qeyd olunan bir sıra müddəalara fərqli yanaşmalar və qiymətləndirmələr mövcuddur. Открыто обсуждали наши планы, открыто обсуждали вопросы, вызывающие беспокойство у обеих сторон. И главное, что те решения, которые мы приняли в деле урегулирования споров, разногласий, думаю, будут способствовать тому, что ситуация на Южном Кавказе будет более безопасной и предсказуемой. Создание механизмов до конца этого года, мы договорились это сделать, механизмов демаркации и делимитации границы между двумя государствами. Надеюсь, что это произойдет как можно быстрее. Никаких препятствий для создания этих механизмов нет. Ermənistan mətbuatında yer alan ilkin dəyərləndirmələr göstərir ki, artıq erməni cəmiyyəti və müxalifəti belə görüşlərin nəticələrinə, orada erməni tərəfinin məğlub ölkə statusunda iştirakına, hansısa razılaşmalara və ya güzəşlərə getməsinə əvvəlki kimi isterik münasibət göstərmir. Bununla yanaşı, Ermənistanda Brüssel görüşünün əsas nəticəsi olaraq yekun bəyanatda Zəngəzur dəhlizi də daxil olmaqla kommunikasiyaların fəaliyyəti şəraiti ilə bağlı qeyd olunanlar daha çox müzakirə edilir və qabardılır. Məlum olduğu kimi, Şarl Mişel bəyanatında bütün ölkələrin suverenliyinə tam hörmət şəraitində Ermənistanla Azərbaycan ərazisində Cənubi Qafqazın kommunikasiya infrastrukturunun bərpasının vacibliyini vurğulayıb. Qarşılıqlı prinsiplər əsasında sərhəd və gömrük nəzarəti üçün müvafiq tədbirlər görülməklə dəmir yolu xətlərinin də bərpasına davam etmək razılaşdırılıb. Ermənistanda bu Zəngəzur dəhlizi üzərində İrəvanın suverenliyinin saxlanılmasının təsdiqi kimi qəbul edirlər. Qeyd olunur ki, bununla da Avropa İttifaqı Azərbaycanın üzərində durduğu dəhliz anlayışına yox, sadəcə kommunikasiyaların açılması və suverenliyin qorunması prinsipinə üstünlük verdiyini nümayiş etdirib. Azərbaycanlı politoloqlar isə məsələlərə fərqli rəylər verməkdədir. İzləyək. Rusiya prezidenti Vladimir Putin tərəfindən Azərbaycanla Naxçıvan arasında dəhliz məsələsini bir neçə dəfə təkrarlanması və ümumiyyətlə kommunikasiya məsələsi üzərində çox dayanması həm də onu təsdiq etdi ki, Rusiyada Azərbaycan kimi Zəngəzur dəhlizinin açılması məsələsində israrlıdır. Təkbətək görüşün nəticələri ilə bağlı açıqlamasında isə Paşinyan yalnız Azərbaycanla dəmir yolu əlaqəsinin bərpası məsələsinə toxunub və təmasların davam etdirilməsinin razılaşdırıldığını deyib. Bəyanata gəlincə, orada məxsusi olaraq yalnız Zəngəzur dəhlizi deyil, bütün kommunikasiya xətləri üzərində dövlətlərin suverenliyinin saxlanılması vacibliyi vurğulanır. Bu isə avtomatik olaraq eyni yanaşmanın Laçın dəhlizinə də aid edilməsi deməkdir. Paşinyan isə iki tərəfli görüşdən öncə öz sosial şəbəkəsində bunları qəbul edilməz olduğunu yazıb və bircə bəyanatların uyğun olmadığını bildirib. Azərbaycanın Xarici İşlər Nazirliyinin sözçü Leyla Abdullayeva da 26 noyabr bəyanatında yazılanların icrası ilə əlaqədar işlərin davam etdiriləcəyini bildirib. Azərbaycanın mövqeyini əks etdirən məqamlar tam şəkildə təmin olunub. Bəyanatda regionun iqtisadi potensialının üzə çıxarılması məqsədi ilə, o cümlədən dəmir yollarının və avtomobil yollarının açılması ilə əlaqədar layihələrin tezliklə həyata keçirilməsi məqamlarını xüsusilə vurğulamaq istərdik. Azərbaycan tərəfi bundan sonra da 26 noyabr bəyanatında da əks olunmuş aidiyyəti məqamların icrası istiqamətində müvafiq addımlarını davam etdirəcəkdir. Həftəmizin daha bir xoş xəbəri isə Kəlbəcərlə bağlıdır. Kəlbəcərin
bərpa və quruculuq bütün infrastruktur layihələrinin icrasından sonra görünüşü yayılıb. Burada ekokənd, turistik bölgə, yaşayış kompleksləri, seyrancaq, teras kompleks, şəhər mərkəzi inzibati binalarının tikintisi ilə bağlı 1000 nəfərlik tam orta məktəbin, 350 nəfərlik kollecin inşası nəzərdə tutulur. İlkin mərhələdə 200 ailənin köçürülməsi planlaşdırılır. Layihə ilə bağlı kanalımıza göndərilən görüntülər var. Onları izləyək. Azərbaycan mətbuatı yeni qadağalar, yeni qanunlar və s. və ilaxır. Soruşan varmı ki, Azərbaycan mətbuatı nə üçün bu günə düşüb? Niyə sıxışdırılıb, dalana dirənib? Xatırlayırsınızsa, ölkəmizin mətbuatının ən eybəcər dövrü Əli Həsənov və komandasının hakimiyyətdə olduğu vaxta təsadüf edirdi. Belə ki, KVDV rəhbəri Vüqar Səfərli gördüyü bütün cinayətlərə görə cavab verəsi oldu. Əli Həsənov isə, gəlin, xəbərimizi izləyək. İrəliləyən dəqiqələrdə mətbuatımız haqqında da danışacaq. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində KVDV-nin sabiq icraçı direktoru Vüqar Səfərliyə hökm oxunub. Məhkəmənin hökmü ilə o, 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Vüqar Səfərli ilə yanaşı, KVDV-də müvafiq vəzifələri icra etmiş Nadir Məmmədov 6 il, Bünyamin İsmayılov, Ədalət Vəliyev, Bəxtiyar Fətullayev, Təhkim Xəlilov, Telman Tahirov, Vali Horucov, Təhminə Yaqubova, Şahin İbrahimov və Namik Hacıyevə isə şərti cəza verilib. Məhkəmənin bir digər hökmü ilə Vüqar Səfərlinin Xətay rayonunda və İsmayılı rayonunda yerləşən fərdi yaşayış evləri müsadirə edilib və bank hesabına həbs qoyulub. Vüqar Səfərlinin Rabitə Bank ASC-də olan 300 min manat, eyni bankda oğluna məxsus isə 550 min manat əmanəti. Vüqar Səfərlinin ümumi dəyəri 637 min manat olan bu əmlakları üzərinə də həbs qoyulub. Xətai rayonunun Nobel prospektində yerləşən mağazası, Əhmədli qəsəbəsində yerləşən torpaq sahəsi, Xətai rayonunda Lütfizadə küçəsində yerləşən mənzili, İsmayıllı rayonu Ticran kəndində yerləşən torpaq sahəsi və evi, Mercedes-Benz ML350 markalı maşını, Toyota markalı Land Cruiser avtomobili. Bütün bunlar nəyin hesabına qazanılıb bilirsinizmi? Yazılı jurnalistikanın susturulması, sıradan çıxarılması, qəzetçiliyin məhvi, reçə jurnalistlərin Vüqar Səfərlinin fonunda dövlət səviyyəsində qorunması, mükafatlandırılması, jurnalistlər binası adlanan mətbuat qəbirsanlığı üzərindən qurulan çirkin oyunlar hesabına. Hər şey Əli Həsənovun vəzifədən uzaqlaşdırılması və Vüqar Səfərovun həbsi ilə bitirmi? Xeyr. Mətbuatımız ağ günə çıxdımı? Xeyr. Yağışdan çıxıb yağmura düşdük. İndi bu media okeanında bir gəmi kapitanımız var. Bizi də matros kimi görür.
Bunu mən demirəm. Bunu ölkə mətbuatına yenicə qədəm qoymağa çalışan qanun və qadağalar deyir. Bu qanun təşəbbüsü kəri dövlətdir. Mənə agentliyindən dedilər ki, normativ orqanlardır. Normativ orqanda bizdə kimdir? Prezident administrasiyasıdır, Nazirlər Kabinetidir, sonra parlamentdir. Yəni, onlara verilib və onlar bu qapalı müzakirələr aparılır. Əslində, mən deyim ki, qapalıdır. Əslində, əvvəlcədən bu layihə, hansı ki, təqdim olunub Media İnkişaf Agentliyinə, o dərc olunmalı idi ki, hamı bu prosesə qoşulsun, şəffaf və hamı öz təkliflərini versin, fikrini bildirsin və s. Yəni, mən çox aydın şəkildə gördüm ki, layihənin cəmiyyətlə təqdim olunmamasının mənə görə səbəblərindən biri layihənin hələ də tam siyasi iradə çərçivəsində formalaşmamasıdır. Çünki istənilən bu tip layihələrdə bir işçi qrupu var, bir də siyasi iradə var. O siyasi iradə tam mənimsəyib cəmiyyətə təqdim etmək istədiyi zaman artıq o layihə təqdim olunur. Burada bu iradə görünür tam formalaşmayıb. İkinci önəmli bu məsələdə problem mənə görə, sizin dediyiniz kimi, cəmiyyətin xüsusən bu sahədə, istər mediada çox sayda bizim dəyər verdiyimiz illərini vermiş ekspertlər var və media mütəxəssisləri var, istər media hüququ ilə məşğul olanlar var. Bu tip layihələrin ortaya çıxması və ümumiyyətlə hazırlanması üçün yaxşı olardı ki, əslində dünyada olan format da budur. Bizdə hətta 2005-ci ilə qədər də bizdə də bu format var idi. Müəyyən bir işçi qrupu qurulur, həmin işçi qrupu müxtəlif təcrübələri öyrənir, ortaya bir layihə qoyur, müzakirə edir bütün detalları, ondan sonra onu layihə kimi hansısa qurum təqdim edir parlamentə. Bu prosesdən nədənsə uzaq qaçılıb və bağlı qapı arxasında layihə hazırlanma yolu seçilib ki, bu əslində həmin layihənin legitimliyini də ciddi şübhə altına alır. Çünki cəmiyyətin orada iştirakçılığı mövcud olmuyor. Üçüncü məqam burada odur ki, burada əlbəttə ilkin iradə məhdudlaşdırma kimi görünsə də, sonra ilk aspektdə müzakirə çıxarılan zaman müəyyən geri addımlar da atıldı. Mən düşünürəm ki, bəli, məqsəd həm də ictimai rəyi öyrənmək ola bilərdi. İlkin o konturların açıqlanması, ictimai rəyi hansı təpki verəcək məsələsiydi. Bu baxımdan orada ilkin açıqlanan ki, bütün YouTube və ya digər online TV-lər lisenziyalaşacaq ifadəsi sonradan biraz daha redaktə olundu və qeyd olundu ki, yox, biz bütününü deməli lisenziyalaşdırmayı düşünmürük. Biz sadəcə IP televiziyalara girmək istəyib ya da bu, bilirsiniz, evlərə təqdim olunan paket televiziya servislərinə qoşulmaq istəyənlərə lisensiya verəcəyik. Media İnkişaf Agentliyinin rəhbəri Əhməd İsmailzadə isə müsahibəsində bildirir ki, media ekspertləri media nümayəndələri ilə qarşılıqlı müzakirələr aparılıb. Lakin müzakirələr kiminlə, hansı şəraitdə və necə aparılıb, bu bəlli deyil. Hüquqi bazanın təkmilləşdirilməsi, ikinci istiqamət media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirilməsi, üçüncü istiqamət isə mediada peşəkarlığın artılması idi. Birinci istiqamət üzrə biz normativ hüquq bazanın yenilənməsi üzrə çalışmağa başladıq və vahid olaraq media haqqında qanunun layihəsinin üzərində işlər başladı, işçi qrup formalaşdırıldı. Həmin işçi qrupda Milli Məclisin nümayəndələri, mütəxəssisləri, media sahəsindən mütəxəssislər və eyni zamanda media agentliyi və Milli Televiziya Şurasının əməkdaşlarına ibarət bir işçi qrupu formalaşdırıldı və biz dünya praktikasını, qabaqcıl media sahəsində dünya praktikasını öyrəndik. Jurnalist kimdir? Radio nədir? Hamısı haqqında məlumatlar yeni qanun layihəsində öz əksini tapıb. Hərçənd ki, bütün bunlar jurnalistika terminləri lüğətində də yer alır. Ümumiyyətlə, yeni qanun layihəsi haqqında təbii ki, bir sıra müsbət fikirlər və rəylər də var. Onu da nəzərə almalıyıq ki, bu hələ layihədir. Bununla bağlı müzakirələr gedirsə, deməli, bu qanunu daha da təkmilləşdirmək fikirləri və ideyaları var. Ümid edirik ki, bu məsələlər parlamentin komissiyasında, eləcə də alt komissiyalarda müzakirə olunacaq və Milli Məclisdə artıq ikinci oxunuş müzakirə edilib. Qanunun lehinə və əleyhinə fikirlər bildirən deputatlar da var. Onlardan biri də deputat Elçin Qədirlidir. Bu qanun layihəsinin hazırlanmasında sərf olunan enerjinin çıxışında mən media azadlığı görmürəm təəssüf ki. Bu çox mərtəbəli məhdudiyyətlər filanlar burada aydındır ki, sırf qanunverici texnikası baxımından da həmçinin blanket və göndərici normaların bolluğu göz qamaşdırır. Eləcə də digər qanunlarda onsuz da tənzimlənən davranış qaydalarının bu qanuna köçürülməsi də
heç də uğurlu bir yol deyil. 7-ci, 8-ci, 9-cu, qismən 15-ci və digər maddələrdə tamamilə başqa qanunlardan sahəsi olan deməli və onsuz da bugünə qüvvədə olan və şərait yarandıqda tətbiq olunan normalardır. Onu burada yazmağa heç ehtiyacı yoxdur. Jurnalistikanın sanki bürokratikləşməsi meylini görürəm. Bu hər yerdə qeydiyyat, əmək müqaviləsi, mülki müqavilə, reyestr, loqotip, bəzi hallarda şuranın razılığı və müvafiq dövlət orqanının icazəsi tələb olunur. Bilirsiniz necədir? Jurnalist axı azad peşədir. Bu dövlət vəzifəsi deyil ki, bunu bu şəkildə reqlamentləşdirək. Məsələn, loqotip örnəyini götürsək. Loqotipi reyestr tələb olunur ki, loqotip reyestrdə qeydiyyatdan keçsin. Halbuki loqotiplərlə yaranan mübahisədə eyni maddə deyir ki, bu əmtəyin nişanlı haqqında qanunvericilik ilə tənzimlərin o mübahisələr. Daha ilə hazır media geçsin, əqliyyat mülkiyyətində onu qeydiyyatdan keçsin və o əmtəyin nişanı kimi onun həmişəlik mülkiyyətində olsun. Yoxsa ki, reyestrdə loqotipini qeydiyyata alınacaq, bir başqa heç media olmayan şirkət gedib eynisini əmtəyin nişanı kimi qeydiyyatdan keçirəndə artıq media loqotipi siz qalacaq. Uduzacaq ən azından bu mübahisədə. Çünki artıq öncədən göstərilib ki, əmtəyin nişanı qanununa görə mübahisə həll olunmalıdır. Belə təkrarçılıqlar və uyğunsuzluqlar çoxdur bu layihədə. Məsələn, götürək, cinayət işlərində ibtidai araşdırmalarla bağlı məlumatın yayılması. Biz bir tərəfdən deyirik ki, cinayət deyirik deyəndə qanun bunu deyir. Cinayət Prosessual Məcəlləsində mediada yayılmamış məlumat cinayət işin başlanmasının səbəbidir. Səbəbi ola bilər daha doğrusu. Eyni zamanda mediada yayınlanmış xəbər cinayətin deməli, işin başlaması səbəbi ola-ola həmin media o cinayət işin qeydişatı haqqında xəbər yaymaq üçün müstəntiqdən, təhqiqatçıdan, prosessual nəzarəti həyata keçirən prokurordan və yaxud hakimdən icazə almalıdır. Bu jurnalistin, bu vəzi, deməli, prosessual şəxslərin asıllığı nəyə gərəkdir? Hə, aydın məsələdir ki, istintaq seçici var, amma onsuz da qanundan qorunur. Hələ orada başqa bir önəmli prosessual şəxs var ki, heç qanunda adı keçmir, vəkil. Jurnalist gedib eyni məlumatı vəkildən də ala bilər. Vəkildən aldığı məlumatı yaya bilməz, yoxsa yenə gedib həmin o müstəntiqdən, protokoldan və yaxud hakimdən icazəsini almalıdır. Yoxsa vəkil bunu öncədən icazəsini almalıdır. Yəni, belə şeylər var ki, tamamilə gərəksizdir və medianın işini əsasız dərəcədə məhdudlaşdırır. Eyni zamanda deməli, orada yeri gəlmişkən unutmamış deyim, keçid müddəalarında qanunvericilik texnikası baxımından ilk baxışdan yanlış görünsə də daha dərin bir problem yaradan cümlə maddə var. Yazılıb ki, bu qanun 1 yanvar 22-ci ildən qüvvəyə minir. Bu əminlik hardandır? Yaxşı, tutaq ki, o müddətə qədər 3 oxunuşdan keçdi. Bəs prezidentin o qanunu həmin müddətə qədər imzalayıb dərc etməsinin əminliyi hardandır? Prezidentin 56 günü var konstitusiyaya görə. Ötən gün Bakı məktəblərində pul yığılması ilə bağlı mediada səs yazısı dolaşırdı. Bu hadisədən sonra 189-190 saylı məktəbin direktorunun valideynlərdən pul yığmağı tələb etdiyi səs yazısına Bakı Şəhəri Təhsil İdarəsi münasibət bildirib. Jurnalistlərə açıqlama verən Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva faktla bağlı araşdırmaların aparıldığını deyib. Sosial şəbəkələrdə xeyli müzakirələrə yol açan həmin o səs yazısını dinləyək. Sonra mövzuya qayıdaraq. A, 2K, 3B, 3F, 4F, 4K, 5A, 5B, 5K, 6A, 7F, 7K, 7D, 8K, 8L, 9B, 10B, 10F, 10K, 11A, 11B, 11F. Hörmətli sinif rəhbərləri, yığa bilmirsiniz, zəhmət olmasa özünüz verin, ondan sonra valideyn yığıb sizə verir. Qeyd edək ki, məktəb direktoru Ceyran Kuliyeva, baş nazirin keçmiş müavini,
Abi Şərifovun bacısı, qızı olması da üzə çıxıb. Məsələ ilə bağlı baş nazirin keçmiş müavini Abi Şərifov açıqlamasında belə halları pisləyib. O deyib ki, belə faktlar təbii ki, pisdir. Heç kəs rüşvət almamalıdır, təmiz işləməlidir. Mənim bacım qızının isə başına daş düşsün. Səhv edib, işdən çıxarıblar. Kim səhv edirsə, işdə nöqsanlara yol verirsə, onu vəzifədən azad etmək lazımdır. Əslində, Abid müəllim düz deyir. Kim səhv edirsə, rüşvət alırsa, kim günahkardırsa, onu vəzifəsindən azad etmək və cəzalandırmaq lazımdır. Elə sizi də, Abid müəllim. Elə sizi də. Allah sizi salamat edəsin. Sağ olun. Belə, əziz izləyicilər, mən İsmail İslamoğlunun təqdimatında mərkəz verilişini izlədiniz. Növbəti buraxılışımızda görüşmək ümidi ilə. Özünüzü qoruyun, gözünüz mərkəzdə olsun.